Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. On yaşlı Nərminin qətli ilə bağlı sir pərdəsi hələ ki qalmaqda davam edir. Ekstrasiz Rəddin Rızayev iddia edir ki, bu cinayətin açılması üçün polislər ona kömək üçün müraciət ediblər, ancaq Rəddinə istintaqla bağlı məlumatlar verməyiblər. Məsələyə münasibət bildirən Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov isə Zirəddinin bu iddiasını rədd edib, deyib ki, polis Zirəddindən bu cinayətin açılması üçün kömək istəməyib.